Özbekistan'daki Heydər Əliyev adına Azərbaycan Mədəniyyət Mərkəzində Özbekistan'ın tanınmış şairi, Azərbaycan Yazıçılar Birliyinin fəxri üzvü, Kitab Dünyası qəzetinin baş redaktoru Xasiyyət Rüstəmə həsr olunmuş tədbir keçirilib. Əvvəl iştirakçılara Xasiyyət Rüstəm yaradıcılığına dair kitabların sərgisi təqdim olunub. Şairənin Özbekistanla yanaşı Azərbaycanda nəşr olunan Adı Lailə idi o qızın, Leyli Ağaclar 44 gün kitabları sərgilənib. Tədbirdə çıxış edən Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Abbasov əsl dostun dar gündə tanıdığı söyləyərək, Azərbaycanın çətin anlarında torpaqlarımızın işğal olunduğu, habelə vətən müharibəsi günlərində Xasiyyət Rüstəmin erməni işğalı, həmçinin Qarabağda qazandığımız zəfərə dair gözəl, təsirli əsərlər yaratdığını və insanlara çatdırdığını söyləyib. O, filmin ərsəyə gəlməsində göstərdiyi dəstəyə görə Azərbaycan Milli Məclisinin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayevaya təşəkkürünü bildirib. Özbekistan Yazıçılar İttifaqının sədr müavini şair Qayrat Məcid Xasiyyət Rüstəmin özbək ədəbiyyatında xidmətləri, onun poeziyasının gözəlliyi və fərqli xüsusiyyətləri haqqında danışıb. Daha sonra Xasiyyət adlı bədii sənədli film nümayiş etdirilib. Film tanınmış şairənin keçdiyi ömür yolu, qazandığı uğurlar yaradıcılığına əsr olunub. Ekran işinin ssenari müəllifləri Şoyin Batayev və Azərbaycan Milli Məclisinin Mədəniyyət Komitəsinin sədri Qənirə Paşayeva, rejissor və operatoru Özbekistanda yaşayan soydaşımız Eldar Məmmədovdur. Sonda şairə Xasiyyət Rüstəm çıxış edərək yaradıcılığı haqqında danışıb. Film və təqdimat mərasiminə görə dəstək göstərən qurumlar və şəxslərə öz təşəkkürünü bildirib. Aytaç Şahin, Hüseyin Babayev, Heydər Həsənli, Missiya TV.